Xaricişlər Naziri Ceyhun Bayramov Azərbaycan-Ermənistan dövlət sərhədindəki yaşanan son hadisələrə münasibət bildirib. Nazir jurnalistlərə açıqlamasında sərhədlərdə gərginliklərin yaşanmamasının yeganə yolu kimi delimitasiya prosesinə başlanmasını söyləyib. Azərbaycan öz ərazi bütövlüyünü və dövlət sərhədlərini nəzarətə götürdü. Və həmin o dövlət sərhədlərində gərginliyin yaşanmamasının ən düzgün və yeganə düzgün yolu delimitasiya prosesinə başlamaqdır və Azərbaycan bununla bağlı dəfələrlə öz hazırlığını komissiyanın işinə başlanmasına bildirib. İndiyə kimi müxtəlif bəhanələrdən istifadə etməklə Ermənistan bunun qarşılığını hələ də verməyib. Təxribatlar olması onlar çox xoşa gəlməz hallardır. Onun nəticəsində insanlar həlak olur, o cümlədən bizim əskərlərimiz də şəhid olurlar. Ancaq Ermənistan başa düşməlidir ki, belə bir təxribatlara yol atmaqla o heç nəyə nail olmayacaq. Onun əksinə, onun çox acı və ağrılı nəticələrini yaşayacaq və yaşayır.